Qərib adlı kəndlərin sorağı ilə yola çıxan ənənə boğçası Şamaxıda. Ən qərib adlı kəndlər tanıtmağa davam edirik. Bu nə evdir, nə də xana. Yurt yeridir, kələxana. Şirvanşahların ən nüfuzlu adamlarının torpağı olub bura. Bağ becərən ağ əlləri, bulaq üstü gözəlləri, Şirvan ruhlu qəzəlləri burada gördü. Mələsi cənnəti Şirvanda gördüm. Yer altında gizlənən tarixin eksklüziv görüntüləri. Azərbaycanda ilk dəfə qızıl pullardan ibarət dəfinəni biz tapmışıq. Kəlləxana türbələrinin sirri. Gəlib bunun qiymətli daşların qaşlarını götürüb satanda, deməli bunlar elə bir xəstəliyə düçar olub ki. Ənənə boğçası, Şənbə günü, saat 13-də. Xəzərdə.